Salam aleykum qiymətli izləyicilər. Yolumuz Qəbələdən Zərdab rayon Yuxarı Seyidlər kəndinədir. Orada bir mübarək insanın qəbri var. Onu ziyarət edəcəyik. Vəlilərin sultanı Veysel Karani, Əfəndimizin hırqasını vəsiyyət olaraq buraxdığı insan. Hz. Veysel Karani Yəmənin Karan kəndində gözlərini açan bir vəlidir. Atası 4 yaşında olarkən vəfat etmişdi. Anası onu çox çətinliklərlə böyütmüşdü. Gənc yaşına çatan Veysel Karani həzrətləri özünə iş axtarmaq qərarına gələr və çobanlıq peşəsini uyğun görər. Dəvə çobanlığına başlayar, tək qalar, daim təfəkkür edər. Hər an son peyğəmbərin gələcəyini gözləməkdə idi. Çox keçmədən gözlədiyi mübarək xəbər gələr. Peyğəmbər Əfəndimizin gəlməsi ilə bərabər Veysel Karani həzrətləri müsəlmanlığı, İslamı qəbul edər və ona könüldən bağlanar. Peyğəmbər Əfəndimiz sallallahu aleyhi və səlləmi görməmiş, amma ondan mənəvi feyz almışdır. O müsəlman olduqdan sonra Peyğəmbərimizi sallallahu aleyhi və səlləmi görmək üçün yanır, tutuşur. Dəfələrlə anasına bunu desə də, gözü görməyən və ona başqa baxacaq olmamaq səbəbi ilə ona izin verməz anası. 40 yaşlarına çatan Veysel Karaninin anası oğlunun qəlbindəki odu, alovu başa düşər və ona çarəsiz ancaq Mədinəyə getmək, Peyğəmbər Əfəndimiz sallallahu aleyhi və səlləm evdə olmasa onun gəlməsini gözləmədən qayıtmaq şərti ilə ona icazə verər. Allah və Rasulunun sevgisi ilə dolu Veysel Karani Mədinənin yolunu tutar. Əfəndimizin evinə gedən Veysel Karani onun evdə olmadığını bilər. Allah Rasulü o zaman Təbuk səfərində idi. Onu görə bilməyən Veysel Karani çox üzülər və anasına verdiyi sözü tutaraq geri qayıdar. Peyğəmbər Əfəndimiz geri dönüncə Ayşə anamıza, "Ya Ayşə, evimizə kim gəldi? Bu rahmani qoxular nədir? Ey Allahın Rasulü sallallahu aleyhi və səlləm, Yəmən elindən Veysel adlı biri sizi ziyarətə gəldi. Sizi görə bilməyincə çox üzüldü. O getdikdən sonra bu qoxuları mən də hiss etdim." Bir müddət sonra Məscid-ül Nəbəviyə keçən Allah Rasulü sallallahu aleyhi və səlləm sahabələrinə səsləndi və belə dedi: "Şübhəsiz tabiinin ən xeyirlisi Veysel Karanidir. Əfəndimizin son vaxtlarında Həzrət Ömər və Həzrət Ayşə Həzrət Əlini çağıraraq məndən sonra hırqamı Veysel Karaniyə verin vəsiyyətini edər." Bax, belə bir insan idi Veysel Karani. Bu mübarək məkanı bir neçə dəfə ziyarət etmək nəsib olub mənə. Orada inan bir huzur var. Allah dostlarını, övliyaları ziyarət etmək insanın imanına təsir edir. Allah bizlərə də Allah Rasulü sallallahu aleyhi və səlləmin yolundan və onun ardınca gələn o mübarək insanlardan örnək alanlardan etsin. Deməli, qiymətli dostlar, hardasa 120 kilometrə yaxın təxmini yolumuz var. Arana getdikcə hava çox istiləşir və temperatur təxmini 35 dərəcəni ötür. Hələ bir xeyli yolumuz var. İnşallah yolda rast düşdükcə maraqlı yerlər sizə çəkib göstərəcəm. Yeri gəlmişkən kanalımıza abunə deyilsə, abunə olmağı unutmayın. Fikirlərinizi yazaraq, bəyənərək, paylaşaraq mənə dəstək olsanız sevinərəm. Dostlar, artıq Qəbələ rayonu bitmək üzrədir. Ağdaş ərazisinə keçirik. Baxın, burada Qəbələ artıq buradan bitir. Qarşıda Ağdaş rayonudur. Türyan çaydır. O tərəfi də Ağdaşdır. Deməli, yol qırağında belə gözəl mənzərələr var. İstədim sizə də çəkib göstərim. Gəldik, çatdıq Veys Baba ziyarətgahına. Nəhayət dostlar, uzun yolçuluqdan sonra gəldik, çatdıq bura. Biraz ətrafı göstərim burada sizə.
Burada Veysel Karani, Veys Karani məscidi də var. İnşallah günorta vaxtıdır. İndi namazımızı burada qılaq. Və belə balaca bir Xudmani məscid də var buranın. Onu da sizə göstərmiş olum. Hələ gəldim, qəbirstanlıqdır bura. Burada Veysel Karani'nin də qəbri var. Baxın burada, Allah rəhmət eləsin. Möhtəşəm, huzurlu bir yerdir. Veysel Karani'nin bir neçə ölkədə qəbri olduğu bilinir. Yemen, Türkiye var ama Azərbaycanda da olduğu ehtimal olunur. Buralarla bağlı çalışacağım, məlumatlar alım. Siz də tanış edeyim, hörmətli izləyicilər. Fərqliyyələr var. Buranın tarixi ilə bağlı maraqlıdır. Gözəl bir şəkil Allah'ın izniyle. Ümidvarıq ki, bunlar da rahat olarsınız. İnşallah. Veysel Karani'nin hayatı, Veysel Karani'nin Azərbaycana gəlişi 14-cü əsrə, yəni 7-ci əsrdə tarixi mənbələrin verdiyi məlumatlara görə 7-ci əsrə təsadüf edir. Belə ki, Hazreti Ömərin radiyallahu anh'ın xilafəti zamanı fətihlərin genişlənməsi və o cümlədən Azərbaycan, İran, Dəmirqapı, Dərbənd, yəni Dağıstan şəhərləri, o cümlədən bura mənfur ölkə Ermənistanın da daxil olduğu söylənilir. Bəli. Və bu torpaqlar işğal olunarkən, belə deyək, Veysel Karani o toplum içərisində, yəni bu yerin xalqına, bu yerin cəmaatına İslamiyyəti, Allah və Rasulunun əmirlərini insanlara çatdırmaq üçün cihada çıxmış. Veysel Karani Övliyalar sultanıdır, tabiin böyüklərindən, o cümlədən Rasulullah aleyhissalatu vesselamın sallallahu aleyhi ve sellem aşıqi, yəni onu sevən, onu görmədən İslamiyyəti qəbul edən bir şəxs olub. Bəli. Gedək yavaş yaxınlaşa danışın. Bir şəxs olub və bu torpaqlarda İslamiyyəti təbliğ etmək, insanlara haqqı çatdırmaq üçün cihada çıxıb. Və bu cihadda da burada şəhadətə qovuşub. Yəni burada bir neçə şübhəli məsələlər bilirsiniz nədir? Şübhəli məsələlər bunlardır ki, məsələ burada gedən döyüşlər Azərbaycan tarixi nöqteyi nəzərdən Babək Xürrəminin rəhbərliyi altında ərəblərin onların üzərinə baskını və eyni zamanda bu torpaqlarda məsələn tarixi mənbələrdə Suffan olaraq qeyd olunur. Amma məsələn Suffan var, bir də Süffin var. Süffin Hazreti Ali'nin və eyni zamanda Ayşə anamızın, Abdullah bin Zibeyrin, Muaviyə bin Əbu Süfyanın və bir neçə parçalanmış, belə deyim, xilafətin parçalanmış qolları arasında gedən döyüşlərdir. Amma Suffan döyüşü yəni düzənlik demək, düzən mənasına gəlir ki, yəni gördüyünüz bu düzənlikdir, bəli. Sadəcə bu maşın saxladığında çay yeridir. Yəni bu iki çayın arası sahilləri böyük bir şəhər olub, Yerağızı şəhəri. O dövrdən, bəli. Qədimi bir şəhər olub və bu şəhərin sakinlərinin məsləki nə olub? Dulusçuluq. Gil palçıqdan, bişmiş palçıqdan qablar hazırlayır və bunu Avropaya satır. Avropadan da ehtiyacı olan aynın falan, yəni yiyəcək, içəcək bu kimi şeylər alıb. Ticarətlə məşğul olub. Yəni burada qəbir qazılarkən, yəni bir kəsin dünyasını dəyişmişdən dəfn eləyərkən bu son təfkiş deyək də, bu son məqamda görsən ocaq yerlər çıxır. Yəni bu da 1 metr 80 sm dərinliyində, 1.90 sm dərinliyində təsadüf eləyir ki, yəni qəbir nə qədər düzdür, orada söyləyək ki, dərin olarsa o qədər, yəni tibbi yöndən çox faydalı bir şeydir.
Bir də bu qəbirlər üzr istəyirəm. Belə baş daşları belə onlar da qədim yəqin ki qəbirlərdir. Onlar o salyan daşıdır. Salyan daşıdır. O salyandan gəlmə kül vasitəsi ilə lökçə ilə gətirirlər ki, yəni onların məsələn gəlib şeylər, yəni daşın şeylər. Hə, formasını gəlirlər. Yəni çox qədim deyil onlar. Yəni indi məsələn insanlar belə deyim, bəlkə də indi bu adətən bu qadınlarda çarşaf. Yəni məsələn bunlar kişi qəbirlərdə əksəriyyəti. Hə, o biraz ədəb olaraq. Ədəb şeyi var. Yəni amma əslində qadınlarda kişilər çarşaf deyil, kişilər çalma örtü. Məsələn Türkiyədə Osmanlı şeylərində fikir vermişlər, yolu çalma şəkilləri, heykəli kimi şeylər. Yəni bunlar sadəcə adətini görsən məsələn belə kvadrat var, plazma var. Hə, burada çox fərqlidir qəbir daşları. İndi bura ərazidə üzr istəyirəm, 23 hektar ərazidir. Toplum olaraq 23 hektar ərazidir. Yəni eyni zamanda Azərbaycanın fərqli bölgələrini, Bakı, Sumqayıt, Mingəçevir fərqli bölgələrdən, yəni dünyasının dəyişənlərini gətirib burada dəfn edirlər. Eyni zamanda əsas olaraq Zərdab, Ağdaş cəmaətinin ən çox dəfn etdiyi qəbirstanlıqdır. Çünki ətrafda böyük kəndlər görünmür elə bil ki, bəlkə də çox aralıdadır. Amma qəbirlərə baxanda qəbirlər çoxdur, həddindən artıq. Amma üstdən yəni burada o çəkiliş gedərkən orada da yəni şey olur. Çox böyükdür yəni 23 hektar ərazi. Biz əksər yerləri yəni qamışlıq, fızıllıqdır. Yəni tam olaraq qamışların içində görünür. Ora o gördüyün ki, o kanalın qırağıdır. O kanaldır, böyük kanal var orada. Kənd cəmaətinin ərazisi ilə qəbirstanlığı bir-birindən ayırıb. Tərəfdən qabaq, tərəfdən Raşotkadır. Yəni bu gördüyünüz də Veysel Qaraninin məzarının yerləşdiyi türbədir. Eyni zamanda tarixi mənbələrin verdiyi məlumata görə bu birisi türbə ərəblərlə, ərəblərlə yerli insanlar arasında döyüşlərdə ərəblərlə yerli insanlar arasında şəhid olanların cəm şəkildə basdırıldığı yerdir burası. Ha, bura. Bu simvolik olaraq belə qorunub saxlanılır. Yəni müəyyən mənada şeydir amma yəni simvolik olaraq. Yəni bu da bizim bir dəyərli bir abimizin, dəyərli bir ağsaqqalımızın çay daşından hazırladığı Veysel Qaraninin baş daşı, məzar daşı olaraq. Onu da burada bu barıda problem yarandığı üçün onu bura təmir elətdirəcək inşallah yaxın zamanda. Sadəcə burası. Allah nəsib eləsin. Bu Veysel Qaraninin baş daşı. Hə, buradadır özü, amma qəbir özü buradadır. Veysel Qaraninin özünün məzarı da gördüyünüz. Bismillah. Yenə dua verəyin daha. Bismillahirrahmanirrahim. Asal bilgi yetmeye geçtirir bunu inşallah burada bağlısın. Allah'ın nerede? Nasıl şeylerdir bu? Bilirəm. Yine dua verəyin daha, ne olur dua verin. Siz verin. Amin. Esselamu aleyke ya Veysel Qarani. Esselamu aleykum ya ehlel kubur. İnna inşallah bikumullahu es'alullahu li ve lekumul afiye. Lillahi teala'l Fatiha. Allah rahmet eylesin. Allah var insanlara. Gördüğünüz bu mezar Veysel Qarani'nin mezarıdır. Aynı zamanda bu arkada gördüğünüz 3 tane mezar. Biri. Ha, o da bir at. Orada yani çöküp. Ona vaxtı 92-ci ilə qədər burada yekə bir qarağaç çöküyü olur. Bu qarağaç çöküyü elə bil ki, kökü bu sərdabəni, gövdəsi də o sərdabəni zədələmişdir. Yəni bunu bir bərpa etdik müəyyən mənada. Bu da o şəkildə qalıb. Yəni 92-ci ildə bu barı təmir olunarkən o qarağaç çötüyünü buradan ləğv elədik. Yəni gördüyünüz bu abadlıq aparıldı. Bu ən son abadlıq işi sizin kimi gözəl, dəyərli qardaşlarım maddi dəstəyə sayəsində 2018-ci ildə Allah razı olsun. Bu mübarəklər də şəxsiyyətləri tam olaraq bəlli olmasa belə, ən azından Allah dostları, eyni zamanda o tasavvuf sahəsində özünüzün də bildiyiniz kimi bu mürşid tələbələri olur. Bəli, tələbələr, bəli. Xocalar. Bu şəkildə Veysel Qarani məsələ mən balaca ikən söhbət, yəni 88-89-cu illərdən gedir. Məzarı hal-hazırda Şamaxı rayonu Quşçu kəndində yerləşir Şamid Baba. Şamid Baba. Oğlanları var, məsələ Fərhad var, sonra Səmid var, Qasım var. Fərhad Xosrovda oxuyur. Fərhadla əlaqəmiz var inşallah, söhbət onda deyil.
Yəni Həmid baba özü məsələ burada ilin 12 ayın 6 aylarının müəyyən günlərində istər yağış, istər qar fərq etməz bu adama. Gəlirdi gecə gündüz bir də ibadət eləyirdi. Maşallah. Allah Teala da ona o kəramət, o gözəlliyi vermiş. Şəhadət barmağını belə salırdı suya. Elə bir çiptillikdi barmağı, başlayırdı su qaynamağa. Pok su qaynayırdı. Maşallah. Eyni zamanda yanar ateşdən odu götürürdü, közü. Ağzına qoyub söndürüb qoyurdu. Yəni Allah dostları da, Allah dostuna. Yəni nə idi? İbadətdə ləzzət şeyə çatmışdır aldı. O nəfs-i mütmaindən mərhələlər var da, gedib keçib artıq o mərhələləri. Fəcr surəsinə ya eyyuhel müslim nəfs-i mütmainnə irci'u ilə raziyətən marziyyə. Yəni bu nəfsin dərəcələri var da. Bəli, nəfs əmmarə, nəfs bəli. Yəni o mübarək insan da, yəni ibadət də. Yəni bu da insanın belə deyim, ibadətdə müəyyən mərtəbələrə qalxmasıdır ki, yəni biz də nəfsimizə sahib çıxarsaq, yəni biz də o mərtəbəyə çıxarıq. Elhamdülillah, yəni çalışırıq yəni o şəkildə. Bu Veysel Qaraninin də məzarı gördüyün kimi Hicri 37 miladi 657-ci ildə bu da şəhadətə qoşub. 657-ci ildə. Vəfatından bir müddət sonra bu baş daşı Çeçen mücahidlər tərəfindən qoyulma bir daşdır. Bu daşın elə bir hündürlüyü 1 metr 50 santim hündürlüyündə olub. Bəli, hündür. Burada tarixlərlə çox fərq var. 1816, 1819-cu illərə təsadüf edir ki, Çar Rusiyası tərəfindən, yəni belə deyim də, bu Şeyx Şamilin dövrünə də təsadüf edir. Hansı ki, bu Şeyx Mövlana İsmail Kürdəmirli Şirvanı özünüzün də məlumatınız olduğu kimi Şeyx Şamilin müəllimi olub, ustadı olub. Və ona manevi yöndən dərs verib. Və o bu Azərbaycandan gedərkən Şeyx Mövlana İsmail Kürdəmirli Şirvanı Azərbaycandan gedərkən bizim ulu babam İsmail Əfəndiyə, ey İsmail, bu torpağın, bu təpənin altında Yemən elinə Qaren kəndindən Uveys deyilən bir zat yatırdı.